Qala avtomobillə vurulub. İyunun 28-də saat 23:30 radələrində Şəki şəhər sakinləri 35 yaşlı Elnur Rəsulov və 36 yaşlı Anar Muradov müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdiriliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir. Məlum olub ki, Elnur Rəsulov Qoxmuq çayı üzərindəki körpüdə xarab olub qalan və özünə məxsus mini avtomobilini Anar Muradovla birlikdə təmir edən zaman yoldan keçən avtomobil onları vurub və hadisə yerindən qaçıb. Bakının Nəsimi rayonunda da qəza olub. Ruslan Qarayev idarə etdiyi taksi ilə Abbas Qulağa Bakıxanov küçəsində hərəkət edən zaman işıqforu sarı işığına məhəl qoymayaraq yolu keçib. Nəticədə avtomobil Azadlıq prospekti ilə hərəkətdə olan Assamat markalı nəqliyyat vasitəsi ilə toqquşub. Zərbənin təsirindən Assamat işıqfora, London taksi yol nişanına, sonra isə ağaca çırpılıb. Hadisə zamanı xəsarət alan olmasa da avtomobillər yararsız hala düşüb. Əraziyə yol patrul xidmətinin əməkdaşları cəlb edilib. Avtomobillər evakuatorlarla cərimə meydançasına aparılıb. Daha bir qəza Qubanın Zərdabi qəsəbəsi ərazisində qeydə alınıb. Xaçmaz istiqamətində hərəkətdə olan Opel markalı avtomobil idarə etməni itirərək yoldan çıxıb, nəticədə avtomobil aşıb. Qəza zamanı xəsarət alan olmasa da avtomobilə ciddi ziyan dəyib. Hadisə baş verən ərazidə bir müddətdir ki, təmir işləri aparılır. İlkin ehtimala görə hadisəyə yüksək sürət səbəb olub. Zərbənin təsirindən yolun kənarındakı bir neçə ağac kökündən çıxıb. Faktlarla bağlı araşdırma aparılır. Çox təəssüflər olsun ki, qəfil baş verən bədbəxtliklər hər zaman olur və daha bir təəssüf hissi ilə qeyd edək ki, bəzən bu bədbəxtliklərin qurbanı körpələr olur. Yev vaxta